Malum olduğu için bir mermerperest jurnalist Vladimir Solovyov uzun illerdir ki müellifi olduğu verilişlerde Azerbaycan'ın əleyhinə təbliğat kampaniyası aparır. Ermənilərdən yalanan Solovyov her addımda bütün jurnalist kriteriyalarını aşarak açıq tərzdə tərəfkeşlik edir. Ancaq adam anlamaq istəmir ki, ermənilər tarixən nankor olublar. Rusiya Cənubi Qafqazda süni şəkildə yoxdan Ermənistan yaratsa da, bu erməni xislətini dəyişə bilməyib. Bunun nəticəsidir ki, Solovyovun aparıcılıq etdiyi talk show'da erməni siyasi şərhçi jurnalist Hayk Xalatyan onun gözünün içinə baxa-baxa bəyan edib ki, Rusiya ilə dost olmaq, məğlub olmaq deməkdir. Moskva elə edib ki, Rusiya ilə dost olmaq, uduzmaq sözünün sinonimine çevrilib. Xarici siyasətdə olduğu kimi, siz Rusiyanın yanındasınızsa, uduzansınız. Çünki Donbasdan başlayaraq Qarabağ və Ermənistan, Moldova, Ukrayna, Gürcüstan və bütün postsovet ölkələri daxil olmaqla Rusiya ilə dost olmaq, məğlub olmaq və həmişə uduzmaq deməkdir. Rusiyanın xarici siyasəti budur. Rusiyadan küsdüklərini gizlətməyən Xalatyan həmçinin deyib ki, indi ermənilərdə iki fikir formalaşıb. Ya Rusiya Azərbaycanla razılaşıb, ya da Rusiya televizorda deyilən qədər güclü deyil, Türkiyənin və Azərbaycanın gücündən qorxur. Ona görə də onlar belə qənaətə gəlirlər ki, ya daha güclü, ya da daha etibarlı müttəfiq tapmaq lazımdır. Maraqlıdır ki, Xalatyan yayda keçirilən növbədən kənar seçkilərdə Robert Köçəryan Hayastan blokundan deputatlığa namizəd olub, lakin parlamentdə düşə bilməyib. Məsələyə münasibət bildirən media eksperti Yadigar Məmmədli ermənilərin hər zaman nankor olduqlarını önə çəkərək qeyd edib ki, bunu Solovyov da onun kimi digərləri də yaxşı bilir. Sadəcə olaraq onlar ermənilərdən hər zaman bir ailə kimi istifadə etməkdə maraqlı olublar. Çünki Rusiya öz maraqlarını təmin etməkdən ötürü bunu edir. Rusiya hansısa yardım edəndə ermənilər rusları tərifləyir. Elə ki, Rusiya bir balaca fərqli mövqeydən çıxış edib, onların dırnaq arası böyük Ermənistan ideyasını dəstəkləmədi, onda olurlar qatı bir düşmən. Yəni, bu dəfələrlə belə olub. Solovyovun aparıcılıq etdiyi verilişdə də son yaşananlar bunun bir tərkib hissəsidir. Bütün bunlar 44 günlük müharibəyə görədir. Ermənilər elə hesab edir ki, gərək Rusiya buna imkan verməyəydi. Bunlar o qədər xəstə düşüncəyə sahibdirlər ki, Rusiyanın da öz maraqları olduğunu heç cür anlamaq istəmirlər. Bunlar onu da anlamaq istəmirlər ki, ermənilər böyük dövlətlərin əlində bir alətdir. Ancaq nə qədər anti-Rus çağırışları səslənsə də, Solovyovun da xisləti dəyişən deyil. Ən azından ona görə ki, o da elə ermənilərə xas xislətə sahibdir.